Göyçayda qətl hadisəsi baş verib. Şəhərin Heydər Əliyev küçəsi 24 salı mənzildə qeydə alınan hadisə zamanı ev sahibi 1963-cü il təvəllüdlü Cəbrail İsmailoğlu Kərimov yatdığı yerdə amansızlıqla qətlə yetirilib. Cəbrail Kərimovu 16 bıçaq xəsarəti ilə qətlə yetirən Ağdam rayonunun Yeni İmamqulubəyli kənd sakini 1991-ci il təvəllüdlü Sərxan Allahverdi oğlu Süleymanov isti izlərlə tutulub. İş adamının qətlin tamah məqsədi ilə törədilmədiyi məlum olub. Müəyyənləşdirilib ki, qətli törədən şəxsin bacısı 1982-ci il təvəllüdlü Nargilə Allahverdi qızı Süleymanova aprel ayının əvvəllərində evlənmək məqsədi ilə Göyçay şəhərinin Hüseynbala Əliyev küçəsi 24 ünvanında yaşayan Orxan Əsədoğlu Quliyev tərəfindən qaçırılıb. Bundan sonra Ağdam rayonu ərazisində Orxanla Sərxan arasında münaqişə baş verib. Oğurlanan bacısının evlərinə qaytarılmasını qəzəblənən Sərxan Süleymanov qisas məqsədi ilə Göyçaya gəlib. Lakin o, şəhərin Heydər Əliyev prospekti 24 ünvanı ilə Hüseynbala Əliyev küçəsi 24 ünvanını səhv salaraq gizli yolla Cəbrail Kərimovun mənzilinə daxil olaraq onu qətlə yetirib. Polis əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində qətli törədən şəxs tutularaq istintaqa təhvil verilib. Orxan Quliyevin 5 dəfə ailə həyatı qurduğu da məlum olub. Cəbrail sakit, heç kimlə işi olmayan, onun rayonda sayılıb seçilən oğlanlardan biri idi. Kişi adamı, hər tərəfli, onun haqqında mən mənfi cəhət eşitməmişəm. Heç kimlə də işi olmayıb, günahsızdır, heç bir yatdığı yerdə bunu qətlə yetirib. Heç bir günahı olmadan, mənmalı şəkildə, heç kim... Yani bu adamın hiçbir intrigası hiç kimden olmayıp.